Şirvan şəhər icra hakimiyyətinin başçısı İlqar Abbasov işdən çıxarılan müavinə vəzifə verib. Biqaz Unikalorqa istinadən xəbər verir ki, İlqar Abbasovun əmri ilə Yolçuyev Etibar Səlimoğlu Şirvan şəhər icra hakimiyyəti başçısının köməkçisi təyin edilib. Qeyd edək ki, Etibar Yolçuyev başçının bacanağıdır və İlqar Abbasov Suraxanı rayon icra hakimiyyətinin başçısı olar­kən müavini olub